Şimali Koreya rəsmiləri ölkə başçısı Kim Chen İnin pillənmə ilə bağlı səhhətində yaranmış problemlərin həlli üçün xaricdən yeni dərmanlar axtarılır. Şimali Koreya lideri Kim Chen İnin kökəldikcə səhhətinin də pisləşdiyi bildirilir. Həkimlər Şimali Koreya liderinin çəkisinin 140 kilonu keçdiyi, buna görə də yüksək qan təzyiqi və diabet kimi xəstəliklərin baş qaldırdığını deyərək həyəcan təbliğini çalıb. Qeyd olunur ki, 2021-ci ildə əhəmiyyətli dərəcədə arıqlayan Kim yenidən kökəlməyə başlayıb və bununla da onun səhhətində ciddi problemlər yaranıb. 2011-ci ildə hakimiyyətə gələn Kimin atası və babasının da ürək problemlərindən dünyasını dəyişdiyi bildirilir. Xatırladaq ki, 2023-cü ilin statistik məlumatlarına əsasən, dünyada 18 yaşından yuxarı 2,5 milyard insan artıq çəkidən əziyyət çəkir. Onlardan 890 milyonu pillənmə, yəni obezlə savaşır. Bu isə 18 yaşdan yuxarı insanların 45%-ni təşkil edir. Mütəxəssislər pillənmənin qurbanı olmamaq üçün gün ərzində 10 min piyada addım atmaq, un və şəkər məmulatlarını minimuma endirmək, gün ərzində 2 litr su içməyi məsləhət görür.